bir A sinifi və Sevinç müəllimə hamınızı bu cəhəyyət sinifində salamlar edər. Zeynəb, Fatimə, bugün hamımız sevindik. Biz bayram çəlliyimizi yığışmışıq. Amma demişsiniz ki, bugün nə bayramıdır? Bugün biz əziz bayramımızı Əlifbə bayramına qeyd edirik. Bu bayramımız bayramlara qarışıb. Mayın 10-u ümummilli liderimiz Heydər babanın 101 yaşı tamam olur. Mayın 9-u faşizm uğrunda qələbəmizin 79 illiyini qeyd edirik. Heydər Əzizoğlu Əliyev 1923-cü il may ayının 10-unda Naxçıvan şəhərində fəhmi arasında anadan olmuşdur. İlk təhsilini Naxçıvanda pedagogik texnikumda almış. Sonra Bakı Sənaye Üniversitesinin memarlık şöbəsinə daxil olmuş. Sonra Bakı Dövlət Üniversitesinin tarix fakültəsinə daxil olmuşdur. Oranı nəhayət də bitirmişdir. Mən xalqıma arxalanıram. Ömrümün qalan hissəsini də xalqıma bağışlayıram deyən ana vətənə məhəbbət bəsləyən xalqın ürəyi, onun ürəyi ilə döyülən kimdir? Bizə belə gözəçilər bəhs edən vətənimizdən sevgi bəqədər edən kimdir? Başlayan birinci yer. Mən bahardım, mən yazdım, nə?
çalan bir sazlı hərf aldım və gün lağman sözünü yazdım. Mən bildiyim, bildim, ancaq boyu bəstəm, hamı məni çox sevir, çünki yer istəyəm. Yəni bir dağım, hiç bakardan soramam, həçəndində gəllənən ay ulduzlu bayram. Həm ulduzam, həm ayam, günəşdən qızıl payam, ana ata sözündən başda yazılan ayam. 32 hərif hiçbir sərəmizin adı var, bizsiz yazmaq olmaz qalın-qalın kitablar. Tək çıxanda söz üçbiz, birləşəndə səs üçbiz. Kitablara aparaq, sızır biz, izik biz. Kitablar qorxumuzda, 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 sərgin yolundan bizi zirvələrə atacaq. Əziz qonaqlar, axı biz rəziyyət də keçmişik. Rəqəmləri saymağı, onlar üzərində əməllər aparmağı da öyrənmişik. Bir.
Lakin qorxanmasa qadı üzülməkdən. Nə azad ana var, nə azad vətən. Yoxsa da dünyanın ucu bucağı, hər yerdən istəyir ana bucaq. Azərbaycan, qayasıdır, qayasıdır ki, hər daşından alan dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağadır ki, sizindən ürəyinə toxuna bilər. Laylasına anam mənə belə demişdi, nə dönə, bir anamən dili vətən yanında saxla bunlarsən. Çoban yastığı tazası rəqsinə baxar.
Baba 500 turp əkdi. Turpa qulluq elədi. Turp büyüdü. Baba onu çıxartmaq qərarına gəldi. Daşdı, turp çıxmadı. Baba köməyə nənəni çağırdı. Baba turptan, nənə babadan, nənə-nənədən dərtdılar, turp çıxmadı. Nənə köməyə alabaşı çağırdı. Baba turptan, nənə babadan, nənə-nənədən alabaşı dərtdılar, turp çıxmadı. Alabaş köməyə nəstanı çağırdı. O nəstan, o nəstan, gəl turpu çıxarı. Baba turptan, nənə babadan, nənə-nənədən alabaş nəmədən, nəstan alabaşda dərtdılar, turp çıxmadı. Nəstan köməyə nəstanı çağırdı. Ay, sıçan. Gəl köməyə turpu çıxardı. Baba turptan, nənə babadan, nənə-nənədən, alabaş babadan, nəstan alabaşdan, sıçan nəstana, dərtdılar, turp çıxdı. Siz qonaqlar, indi isə bir A sinifinin oğlanların ifasında dəmir yumruq rəqsinə baxaq. Thank you.
olsun. Dünyada en şirin şey Disney. Sen oğlum, sen çok yaşa. Səhərcü padşah yerdən vəzir vəkili çağırıb dedi. Vəkil, indi isə elan ver. Dünyada ən acı şeyi mənim huzuruma gətirsinlər. Şah doğrusu, əhali yer üzündə ən acı şey nədirsə, onu tapıb padşahımızın huzuruna gətirir. Bu nədir belə oğlum? Bu dildi, şah sağ olsun. Ev yüzündə ən acı şey dildi. Dünyada ən şirin şey dildi, ən acı şey də dildi. Bəli, şah sağ olsun. Ev yüzündə ən şirin şey də dildi, ən acı şey də dildi. Çünki biz insanlar dilimizlə şiriyyat qururuz. Dilimiz də söylədiyimiz. Söylediğimiz şiir sözle hamının yanında hürmetli oluyor. Ama söylediğimiz acı sözdeyse özümüzü hürmetten sarıyor. Ben ağzını açı. Ruhuma kapanıp Azerbaycanımda hamının dili şiir olsun. Hem senin fikriniz birbirimizin yüreğini süründüren sözle telaffuz etsin. Gelin birbirimizi incitmeyelim. Elimlərə açılan bir qapıdır. Doğma dilim, sən ki varsan dünyada, mən də varam dünyada. Söyləməyə haqlıyam. Anam, ana dilim, ana vətənim. Ana dilim, bağ kimi. Danışmaqdan qorumayam. Mən onun neçə dilin içində qoyayam. Anamın lalasıyla mən burası böyüdüm. Onun silindiriylə fərəhləri böyündüm. Çoxlu nağıl söyləyin. Nənəm bu dildə mənə əlifbanı öyrəndir. Mən sevinə. Çox sevirəm yurdumun bayrağını, himnini. Mən sevirəm anamı, həm də ana dilimi. Kimdir ən böyük şair? Mənim babam Nizami. Ən qəhrəman sənətkar. İbadətin Nəsimi. İldırım sürətli al. Çor oğlumun qıratı. Qısa qaynar bir həyat. Cəbalının həyatı. Dünyada ən gözəl səs. Hanı bülbülün səsi. Ən doğma gözəl diyar. Həqiqətən də bu günləri çox sevindirdi, günlərdən biridir. İlk öncə onu deyim ki, mənim məktəbə gəldiyim ildən sıfırdan başladığımız uşaqlar bunlardır. Yəni, məndən eyni bildədiklər biri inşallah. Allah bizə nəsib eləsin o günləri görə ki, 11-ci sinifin praxılışını da bir yerdə qeyd edək. Sağ olsun. Dəyərli valideynlər, bugün apardığımız təhsil siyasəti şəxsiyyət yönündə bir siyasətdir. Bugün məktəbin əsas missiyası elmi biliklər verməkdən əlavə bir şəxsiyyət yetişdirməkdir. Və bugün iştirak etdiyimiz tədbirdə biraz gülərək, biraz oynayaraq, biraz çılğınlıq edərək hər hansı bir ifaları, şeirləri necə deyərlər, bizlərə təqdim edən babalarımız heç şübhəsiz ki, vətən, dövlət, millət anlayışlarını gözəl dərk edirlər bu bir ildə. Və bunu onlara öyrədən heç şübhəsiz ki, müəllimlərimizdir. Mən buradan dəyərli müəllimlərimizə, bir valideynlərimizdən alqış istəyirəm. Xüsusən, sevim müəllimlərimizdir. Həqiqətən də, belə danışaq, hər birimiz valideyni ailədə bir uşaqla evdə tərbiyə işi nə qədər əndə çətindir bunu valideynlər gözəl başa düşür. Amma Sevinc müəllimənin apardığı iş eynən də Sevinc müəllimə kimi ibtidai sinif müəllimlərinin apardığı fundamental iş
Həqiqətən də tərifə layiqdir, diqqətə layiqdir. Mən bu arada bütün ibtidai sinif müəllimlə, eynən yuxarı sinif müəllimlərimə dərin təşəkkürümü bildirirəm. Hörmətli valideynlər, mən sizi səmimi qəlbdən təbrik edirəm. O gün olsun ki, evladlarınızın səsi 11-ci sinifin o necə deyərlər, o son əsadən düzəldirim ki, təzə o köhnə bizim zəngimizdir. O zəngin sədaları altında qapıdan çıxsınlar həyətə. O gün olsun, ali məktəbə daxil olsunlar. Səsləri yüksək zirvələrdən gəlsin. Və o bu günü Allah Taala bizə nəsib eləsin ki, mən şəxsən həmişə onu özümə arzu edirəm ki, bəzən olsun ki, şagirdlərimin qapısını içəri döyüb, qapını döyüb, açım ki, olar mı? O şagirdim məni görsün, dursun ayağa. O sevinci Allah sizlərə də yaxşı. O gün olsun, Allah'ın rəhbər vəzifəyə görəşiriz. Və onunla qurur duyasınız. Necə ki, biz hər birimiz bu babalarımızdan qurur duyuruq. Sizləri çox istəyirəm, bilirsiniz. Edədə? Bəli! Var olasın, bir daha təbrik edəm. Söz mənim, təbrik edəm. Bugünkü bayram münasibəti ilə mən sizi təbrik edəyəm. Hamınıza ürəkdən can sağlığı arzu edirəm. Sağlam böyüyəsiniz. Bu sizin həyatınızda İlk məktəb həyatındakı ilk təhsildə atdığınız ilk pillərinizdir. Bu pilləri dırmaşıqkən heç bir vaxt büdürəməyəsiniz. Arzu edirəm ki, həyatda arzuladığınız bütün uca zirvələri fəth edəsiniz. Həmişə başınız uca olsun. Valideynləriniz sizə baxıb fəxr eləsin. Siz mənim güllərim, çiçəklərimsiniz. Yenicə açmağa başlamışsınız. Həyata yenicə qədəm qoymuşsunuz. Bu qədəmləriniz mübarək olsun. Təhsilin bu gözəl, keşməkeşli, maraqlı təhsil yollarında sizə uğurlar arzu edirəm. Arzu edirəm ki, nə arzulayırsınız həyatda, həmişə ona nail olmaqda mübarizə aparır və fəth edəyəsiniz arzuladığınız bütün zirvələri. Öpürəm, hamınızı bağlıma basırım, əziz bağlıma.